Yeşaya 40-cı fəsil. Təsəlli verici sözlər. Allahınız deyir, təsəlli verin xalqıma, təsəlli verin. Yerusəlim sakinlərinə təskinlik verən sözlər söyləyin. Əsirlik dövrünün qurtarmasını, təqsirlərinin əvəzinin verilməsini, bütün günahlarına görə Rəbbin əlindən 2 qat cəza aldıqlarını onlara bəyan eləyin. Nida eləyənin səsi gəlir. Səhrada Rəbbin yolunu hazırlayın. Çöldə Allahımızın keçəcəyi yerləri hamar eləyin. Hər dərə yüksəldiləcək, hər dağ və təpə aşağı indiriləcək, yoldakı əyriliklər düzələcək, kələkötür yerlər hamar ediləcək, Rəbbin əzəməti aşkar olunacaq, bütün bəşər bunu birlikdə görəcək. Bu sözlər Rəbbin ağzından çıxıb. Səs deyir, bəyan elə. Nəyi bəyan eləyim deyə soruşdum. Bütün bəşər ota bənzər, onun bütün gözəlliyi çöl çiçəyi kimidir. Rəbb nəfəsini üzərinə üfürəndə ot quruyar, çiçək solar. Həqiqətən bu xalq ota oxşar. Ot quruyar, çiçək solar, amma Allahımızın sözü əbədi qalar. İsrail Allahı qüdrətlidir. Ey Siyona müjdə gətirən, yüksək dağa çıx. Ey Yerusəlimə xoş xəbər gətirən, ucalt səsini, car çək. Qaldır səsini, qorxma. Yahuda şəhərlərinə de, budur Allahınız. Budur Xudavənd Rəbb öz qüvvəsi ilə gəlir. O qüdrətlə hökm eləyəcək, mükafatı onlandı. Ənamı önündədir. O öz sürüsünü çoban kimi otaracaq, quzuları qucağına alacaq, sinəsində gəzdirəcək, sağmal heyvanların qayğısını çəkib otaracaq. Kim dənizləri ovcu ilə, göyləri qarışı ilə ölçüb? Yerin torpağını ölçü ilə, dağları qapanla, təpələri tərəzi ilə kim çəkib? Rəbbin ruhuna kim yol göstərdi? Ona kim məsləhətçi olub öyrətdi? Ağıl öyrənmək üçün o kimdən məsləhət alıb? Ədalət yolunu kimdir ona göstərən? Kimdir Rəbbə bilik verən? Kimdir ona dərrakə yolunu anladan? Rəbb üçün millətlər vedrədə bir damla su kimidir. Tərəzidə toz zərrəsi kimi sayılar. Budur, adaları da toz kimi göyə sovurar. Qurbanları yandırmaq üçün livan meşəsi kifayət deyil. Yandırma qurbanlar üçün oradakı heyvanlar bəs deyil. Rəbbin önündə bütün millətlər heçdir. Bu, onun önündə heçdən də az, boş sayılar. Bəs onda Allahı kimə bənzədərsiz? Onu nəyə oxşadarsız? Bütəmi? Onu usta tökür. Zərgər qızılla örtür. Gümüş zəncirlərlə bəziyir. Belə təqdimi gətirə bilməyən yoxsul adam çürüməyən bir ağac seçər. Məharətli usta tapar ki, yerindən tərpənməyən büt düzəltsin. Məyər siz bilmirsiniz, məyər eşitməmisiniz? Başlanğıcdan bəri bunu sizə bildirmədilərmi? Dünyanın təməli qoyulduğundan bəri bunu dərk eləmədinizmi? Rəbb göy qübbəsinin üstündə oturur. Yer üzündə yaşayanlar çəyirtkə kimidir. Göyləri tül pərdə kimi açır, onları yaşamaq üçün çadır kimi qurur. Rəbb padşahları heç eləyər, dünya hökümdarlarını heçə endirər. Onlar yenicə bastırılan, yenicə əkilən, gövdələri yenicə kök salan ağaclara bənziyər. Üzərlərindən Rəbbin küləyi əsəndə quruyarlar. Qasırğa onları saman çöpü kimi sovurar. Bəs məni onda kimə bənzədərsiz ki, mən ona oxşayım? Deyir müqəddəs olan. Başınızı göylərə qaldırıb baxın. Bunları kim yaratdı? Rəbb göy cisimlərini sıraya düzüb çıxarar. Onların hamısını adları ilə çağırar. Bol qüvvəsinə, böyük qüdrətinə görə onlardan heç biri əskik olmaz. Ey Yaqub nəsli, ey İsrail! Ne üçün Rəbb başıma gələnləri bilmir, Allahım mənim haqqıma diqqətsizlik eləyir, deyib gileylənirsən? Məyər sən bilmirsən, məyər eşitməmisən? Rəbb əbədi Allahdır, odur bütün dünyanı yaradan. Nə yorulur, nə taqətdən düşür, onun ağlı dərk edilməzdir. O, yorğunlara güc verər, taqətsizlərin qüvvətini artırar. Hətta cavanlar yorular, taqətdən düşər, igidlər əldən düşüb titriyər. Rəbbə ümid bağlayanlarsa yeni qüvvət alar. Qanad açıb qartal kimi yüksəklərə uçar, qaçanda taqətdən düşməzlər, yol gedib yorulmazlar.